Hoş gördük değerli həmvətənlər. Bu dəfə sizə Əbülfəz Elçi bəy hakimiyyəti dövründə hazırlanmış neft layihəsindəki vəziyyəti, ondan sonra da Əbülfəz Elçi bəy hakimiyyətdən devrildikdən sonra Heydər Əliyev dönəmindəki neft layihəsində vəziyyətin necə olduğunu çatdıracağam. Deməli, bu məsələ ilə bağlı Əbülfəz Elçi bəyin özünün şəxsən internetdə, YouTube'da videosu var. Mən o videodan onun ifadələrini olduğu kimi yazdım və sizlərlə paylaşmaq istəyirəm. Bizim hazırladığımız neft layihəsi 30 il üçün nəzərdə tutulmuşdu. Amerika Birləşmiş Ştatları isə deyirdi ki, heç olmasa 33 il üçün olsun. Azərbaycanın payı 30% idi. Bunu ona görə eləmişdik ki, sədirlik bizdə olsun. British Petroleum'a 17% verirdik. Onun da çıxaracağı neftin gəlirlərinin 13% British Petroleum'un olacaqdı, 87% Azərbaycanın. Mən deyirdim ki, neft əvvəl 5 milyon ton, sonra 10 milyon ton, maksimum 25 milyon ton çıxarıla bilər. Yoxsa tez qurtarar. İstəmirdim ölkəmiz neft ölkəsi olsun. İstəyirdim sənayemiz inkişaf etsin. Mənim üçün əsas amil insan amilidir. Bizim insanımız ağıllıdır, müdrikdir, tez yetişir. Biz neft texnologiyasına görə Amerikadan cəmi 20% geri qalırıq. İnsanımız yetişəcək, bu fərqi aradan qaldıracaq, olacaq dünya standartlarında. BP, Statoil və Azərbaycan üçü ortaq bir kampaniya qururdu. Türkmənistanda biz birlikdə neft çıxaracaqdıq. Kəşfiyyatı biz aparacaqdıq, nefti onlar çıxaracaqdı. Gəlirin 5,7% Azərbaycanın olacaqdı. Sonra da dünyada birgə işləyəcəkdik. Bütün bu şərtlərə razılaşmışdılar. Bilirsiniz ki, Əbülfəz Elçi bəyin hakimiyyətdən devrilməsinin əsas səbəblərindən birisi neft məsələsidir və Əbülfəz Elçi bəy neft layihəsində elə bir şərtlər qoymuşdu ki, sədirlik bizdə idi, söz sahibi biz idik, ev sahibi biz idik, bizim icazəmiz olmadan heç bir xarici şirkət payını bir başqasına sata bilməzdi və ya devriləyə bilməzdi. Elçi bəy devrildikdən sonra nə oldu? Deməli, Heydər Əliyev xarici şirkətlərdən formalaşan konsorsiumla danışıqların aparılması məsələsini tamamən xarici vətəndaşlardan ibarət xüsusi təşkil edilmiş ekspert qrupuna tapşırdı və Azərbaycan Respublikası Dövlət Neft Şirkəti bu prosesdən uzaqlaşdırıldı. Arxasından yeni neft layihəsi hazırlandı və Əbülfəz Elçi bəy dövründə hazırlanan layihəni Heydər Əliyev bu layihədə Azərbaycan xalqının istəkləri yetərincə nəzərə alınmayıb deyərək cırıb atdı və hazırladığı layihədə, Heydər Əliyev dönəmində hazırlanan layihədə neftimizin 40% Amerika verildi, 20% İngiltərəyə verildi, 10% Rusiyaya verildi və bundan əlavə həm payımız ən az paylardan biri oldu, həm söz sahibliyimiz əlimizdən getdi, həm sədirliyimiz əlimizdən getdi. Beynəlxalq Əməliyyat Şirkətinin ilk prezidenti BP-nin nümayəndəsi Terry Adams, Kommersiya üzrə birinci vitse prezident isə Amoco'nun nümayəndəsi Art McHaffey təyin olundu. Amoco və BP-nin nümayəndələri 5 ildən bir bu vəzifələrdə bir-birlərini əvəz edəcəklər. 1995-ci ilin noyabr ayının 10-da Bakı şəhərində Qarabağ yatağı üzrə daha bir anlaşma imzalandı. Bu anlaşmada da paylar belə bölündü.
Amerika 30%, Azerbaycan 7,5%, Rusya 7,5%, İtalya 5%, geri kalan 50%'i de İtalya ve Rusya birlikte. Yani bu Heydər Əliyevin neft siyasetiydi. Əbülfəz Elçibəyin neft siyaseti ilə Heydər Əliyevin neft siyaseti arasındakı fərqi indi özünüz analiz eləyin və qərar verin. Baxın görün, Əbülfəz Elçibəyin hakimiyyətdən yıxılmasında neftin rolu nə qədərdir. Sağ olun, var olun, gələn görüşlərə dək.